Göstərir radio. Qonağım, xalq artistimiz Afaq xanım Bəşir qızıdır. Afaq xanım, xoş gördük. Xoş gördüyəsiz. Afaq xanım, nə var, nə yox sualına cavab verməyinizi istəyirəm. Ciddi mənada, nə var idi, nə yoxdur? Bizim Sumqayıt teatrında bir müsahibimiz var idi. Yəni rus dilli idi, həm də ümumiyyətlə yarı anası rus idi. Deyirdin ki, Olga, nə var, nə yox? Deyirdi, Nina var, Nina yox. İndi nə var, nə yox? Çox şey var. Nə yoxdur? Dəyər yoxdur. Sevgi yoxdur. Qədir qiymət yoxdur. Ülvilik yoxdur. Afaxam, pandemiyanın ən böyük təsirini aktyor və aktrisalar çəkir. Yəni, bunu görməmək mümkün deyil. Faktiki, teatr yoxdur. Yoxdur teatr. Mənə çox maraqlıdır ki, konkret soruşacağım da, onlayn tamaşaçını necə hiss etmək olar axı? Süni intellekt kimi. Bax, o alqış sesi robot var kimi. Da, alqış o sesi. O alqışlar, o nəfəs. Pərdə açılanda, o, necə edimsə, tamaşaçıdan gələn o nəfəs, ondan sonra o ilğım, o gülüş, o alqışlar, o gül çiçəklər, o salonun işıqlarının, gür işığının yavaş-yavaş sönüb azalması, projektorların gürlanması, mikrofonların işə düşməsi, səhnə arxasında nə isə yaddan çıxarmısan, belə baxırsan, görüm, səhnə arxasında texniki işçilər hər şey yerindədirmi, işarə ilə başa salmaq ki, sənin yadından çıxıb bir əlbəsəni qoymamız. Bunlar hamısı həyatdır, bunlar hamısı yoxdur. Afaq xanım, sizin gücünüz teatrdır. Belə deyək də, yəni peşə baxımından danışıram. Yəni evdə aldığınız gücdən danışmıram, dostdan aldığınız, həyat yoldaşınızdan, nəvələrinizdən aldığınız gücdən danışmıram. Sırf peşə baxımından sizin gücünüz teatrdır. Planetar fəlakət kütləviliyə ilk təsir elədi də. Yəni teatrda nədir kütləviliyi sevən? Onsuz da biz şikayətlənirdik ki, pandemiyadan da əvvəllər teatra biraz diqqət azalmışdı, teatra həvəs azalmışdı. Elə belə deyim də, təzə-təzə bir insanlar arasında teatra gedək, çiçək alaq, Afaxamın tamaşalarını izləyək və pandemiya. Bilirsiniz, kinoya təsir eləmədi. Yəni, martdan bu tərəfə olan bütün bu qadağalar kinoya təsir... Kino necədir? Disk alırıq, baxırıq, internetdən yükləyib baxırıq və ya ödənişli platformalar var ki, oradan hamımız kinoya baxa bilərik. Amma kino və teatr... Tamam, ayrıdır axı. Ayrı sahə, ən çətin sahədir, teatr sahəsi. Bir də düzdür, teatra da disk alıb baxmaq olar. Köhnə tamaşalar, disk baxmaq. Amma yenilər yoxdur. O fikirlər ki, sən fikirləşirsən hər hansı bir tamaşa üstündə və yaxud da repertuara artıq bələdsən, bilirsən bu tamaşa qoyulacaq və bilirsən ki, orada sən oynayacaqsan, həmin o sipaşı axtarıb tapırsan, bilirsən, bir növ isə bir söz deyim də, yaşamaq həvəsi elə bir dayandı. Yaşamaq həvə. Ancaq səhər dur, məqsədin odur ki, evdən bayra çıxma, olmaz, səhər yeməyini yedin, biraz kitab oxudun, biraz televizora baxdın, yaxşı proqramlar var axı, çox gözəl proqramlarımız var televizorda, hə, çox-çox. Hə, baxdın, xeylim ibrət aldın, həyat dərsi aldın, tərbiyələndin, başa düşürsən mi? Evdə olduq, evdə olmaqdan, belə deyək də, diksindik. Vaxt var idi, baxmayaraq ki, nə qədər çox işləyirdik, heç vaxtımız yox idi, amma evdə olma həsrəti ilə yaşayırdıq ki, heç olmasa biraz istirahət eləyim. Yaxşı, o istirahəti götürürdün, küsə-küsə, nə bilim, oynamayacağım, bu ay salmayayım mənim tamaşalarımı, yorulmuşam. Onlar da səni haqlı sayırdılar ki, doğrudan da yorulmuşsa. Gedirdin, 10 günlük harasa gedirdin, ikinci gün artıq darıxırdı, üçüncü gün qayıdıb gəlirdi. Başa düşürsün, bu özü də bir yaşamadır, bu özü də bir məşğuliyyətdir. Sən nə isə eləyirsən, sən nə isə eləyirsən, sən teatra gedib gəlirsən, iş yerinə gedib gəlirsən, bu özü də böyük bir həvəsdir. Bu özü də bir, necə deyim, siz çıxırsan, kütlə arasına baxırsan. Hərəmiz evdə oturduğumuz müddətdə, Afaq xanım, bir
bəzi fikirlərə qərar verdikdə, misal üçün, evdar xanımlar mətbəxindən yemək bişirərək çoxusu blogger olmağa başladılar. Yəni, çəkirəm, internetdə paylaşıram, hamı görür, bəhrələnir, baş qatılardır, məşğuliyyət. Amma çox gözəl adı. Əlbəttə, əslində çox yaxşıdır. Yəni, doğrudan da bir insan başını qatmaq üçün gözəl və sağlam bir yoldadırsa, bundan gözəl nə ola bilər ki? Uşaqlarımızın vəziyyəti çox acınacaqlıdır. Çünki hər yer qapalı, əyləncə mərkəzləri, təhsilə gəldikdə hələ təhsil daha böyük problemidir. Mənə bax, Afaq xanım Bəşir qızı, xalq artisti. Böyükdən, kiçiyə, 7-dən, 77-yə hamımızın tanıdığı Afaq xanım. Afaq xanım evdə oturanda nələri düşündü? Düşündünüzmü ki, aktrisa olmasaydım, nəçə olardım gərək? Yox. Mən özümü tanıyandan, yəni bu sənətə atdım, bərkiyəndən mən həmişə Tanrıya şükür eləmişəm ki, nə yaxşı ki, mən bu sənətin sahibi oldum. Mən sizə yalan nə deyim, hamı bilir ki, mən şərqşünas olmaq istəyirdim. Amma yaxşı ki, olmadım, ən yaxşı halda indiki vəziyyətdə molla olardım. Amma deyim sizə ki, insan evdə oturanda egoist olur. Bütün ağrıların yadda düşür, bütün xəstəliklərin baş qaldırır, problemlər baş qaldırır. Ancaq övladları fikirləşirsən, onların xilasını fikirləşirsən, məsələ, evdə yoldaşı fikirləşirsən, niyə bugünlər bunun rəngi mənə belə sarı gəldi, belə telefon zəngini götürürsən, bir qohumu sənla bağışla bir dəqiqə deyə, nəsə Əhmədin elə bir biraz keyfi yoxdur, məsələ, sonra zəngi. Bunu bir növ, mən bilirsiniz necə, diqqətin yalan bir nöqtəyə deməli, yönəlməsi. Düzgün olmayan, yəni bilirsən, özün özü alladırsan ki, nə olur buna, o deyir, mən sağlam, amma sən deyirsən, yox, nə isə var, başa düşürüz belə. Düzdür, bu məndən biraz fərqlidir. Nə üçün? Çünki mənim ictimai işim çoxdur. Mən hansısa bir təşkilatın və yaxud hansısa bir idarənin işçisi deyiləm, amma mənə müharibə başlayandan mən sizə deyim ki, çox iş görürəm. Çox iş görürəm və ona görə də mənim başım qarışıqdır. Amma evdə oturmaq bu çox böyük bir bəladır. Hər şey vərdişdən asılıdır. Amma mən yox, mən təsəvvür edin ki, 16 yaşından işləyirəm. 16 yaşından işləyən bir adam indi düzdür. Mən artıq qərarı almışdım son ayları ki, bu əsərimi də oynayayım və mən səhnə ilə vidalaşım. Teatrda olacağım, amma mən biraz səhnə ilə elə köhnə tamaşalardan oynayaram, amma təzə tamaşalar artıq biraz mənə qəribə gəlirdi. İstəyirəm aktrisalar oynasın, istəyirəm həmin o geynilər yetişsin musiqili teatrda. Çünki musiqili teatrında olan aktyorlar günün bugününə qədər Azərbaycan teatr tarixinin əsasını təşkil edən aktyor və aktrisalardır. Bəli. Bu incəsənət elə bir sahədir ki, məsələn, burada sən gərək şəxsi ambisiyanı güdməyəsən. Amma çox təəssüflər olsun ki, incəsənət sahəsinə gələn insanların hamısı, mən ürəklə bunu deyirəm, hamısı təsadüfi adamlardır. Başa düşürsünüzmü siz məni? Təsadüfi adamdır. Çünki mən inanmıram ki, o adam incəsənəti belə dərindən bilə bilər. İnanmıram. Yəni, teatr doğrudan mı kiminsə tanışının işə düzələcəyi bir yerdir? Mütləq. Mütləq. Nə danışırsınız? Valla, kimin qohumu işsizdir, göndərin. Bildim, səhnə arxası ola bilər. Yox, elə səhnənin düz ortası. Arxası. Artıq arxadan söhbət getmir. Afaxam, o deyir sizə düz səhnənin ortasına gəlir. Bir aktrisa mı, ya aktyor mu? Yəni, insanda bir özünə tənqid olmalıdır da. Misal üçün, mən həmişə demişəm ki, ay, nə yaxşı olardı mən aktrisa olsaydım. Amma mən bilirəm ki, yox, elə mən aparıcı qalsam yaxşı. Çox ətli nəzəri yumuşaq dedin, qızım. Adamda abur olmalıdır. Mən doğrudan bir insan özünə demir ki, mən Afaq xanımın... Yəni, Afaq xanım, üzr istəyirəm, siz oynadığınız səhnə var, ha, o... teatrınızın səhnəsi. Mən orada gəzsəm belə ayaqlarım titriyər desəm inanarsınız mənə? İnanaram, inanmıram. Yəni, mən valla düz deyirəm. Çünki mən orada sizə çiçək verəndə belə həyəcan keçirtmişəm. Əllərim əsib. Elə bil, mən ilk dəfə də çiçək verirəm. Mənim özümə də çiçək veriblər də. O əsmə təbii haldır. Amma bu təsadüflər özləri əsdirirlər. Valla, bəlkə yerişlərində bir qeyri-adili olsun. Teatr aktrisasının kino aktrisasından üstünlüyü nədir?
Teatr aktrisasının təcrübəsi kino aktrisasından çox, həddindən ziyadə çox olur. Amma bəzən danışılanda deyirlər ki, kino var ki, bir ilə çəkildi, kino var, onun montajı il yarıma bitdi. Teatr amma hamıya asan gəlir. Amma halbuki teatrda da təbii ki, məşqlər olur. Bugün gəlib sabah tamaşa göstərmək deyə bir şey yoxdur. Ən yaxşı halda dram teatrlarında, uşaq teatrlarında, gənc tamaşalar teatrında, bir de opera balet əlbəttə istisna olmalıdır və musiqili teatr. Bizə nisbətdə onlarda 3 aya, 4 aya tamaşa hazırlanır. Amma bizim musiqimiz var, hələ buna orkestr, hələ not yazılmalıdır. Hələ o qəbul olunmalıdır, not yazılmalıdır, notun hər bir orkestrin ifası üçün ayrı-ayrı notlar yazılmalıdır. Ondan sonra onlar orada məşq eləməlidirlər, biz məşq eləməliyik, sonra biz onlara qoşulmalıyıq. Orkestrdan bir yerdə, başa işte oxuma, bir də gör, tonalis düz gəlmir. Bütün əsər dəyişə bilməz, çünki hamıya tonalis də görürsən, nəsə ola bilər də, təbii hadisədir. Nəsə sənin səsin batdı, gəl, nəsə. Bilirsiniz, əlbəttə. Belə çətin sənətdə. Mən inanın sizə deyirəm, bir tamaşa var idi 88-ci ildə. Ən dəhşətli vəziyyət idi. Sən deyir, mən elə öz halım üçün ağlayırmışam. Mən o tamaşaya baxanda yeni il gecəsi ki, mən ağladım. Çünki mən orada elə pis yıxılmışdım. Elə hələ də ağrıları qalmışdı və mən uzanıqlı şəkildə baxırdım, amma ağrıyırdım, o tərəf edə bilmirəm, qolumu, sağ tərəfmi. Və mən o qədər səhnədə və yaxud çəkilişlərdə o qədər zədə almışam ki, və onlar indi qlobal bir xəstəliyə çevriliblər mənim üçün. İşinizin, peşənizin sizdə buraxdığı yaralar, zədələr, ağrılar. Bilirsiniz, Mapasanın çox gözəl bir hekayəsi var. Mən ümumiyyətlə Mapasanı çox sevirəm, həddindən ziyadə çox sevirəm. Çünki niyə? Mənim kimi realdır. Olduğu kimi, Oktay Aloğlunda deyir ki, aboy cırılıb, deyir, dəymə. Qoy onun içi görsən, nədir? Onun da cəmiyyətdə və yaxud zəmanədə elə adamların yeri çox soyuq olur, həddindən ziyadə. Çünki hamı deyir ki, o mən inanmıram adama. Çünki o gələr mən əyri adam, o gələcək mənim ərliyimi deyəcək, məni ifşa edəcək, mən onu niyə görə yanımda saxlamalıyam. Və siz təsəvvür edin ki, Mapasanı deyirdim hekayəsə, bir aktyor gəlir həkimin yanına, həkim bunu müayinə eləyəndən sonra deyir ki, görür ki, bunda sağalmaz xəstəlikdir və ömrünün sayılan günləri qalıb, neynə məlidir həkim? Deyir, heç bir şeyiniz yoxdur. Sadəcə özünüzə qapılmayın, pessimist olmayın, gedin, gəzin, dolanın, səyahətlərə çıxın, filan aksiyonun tamaşasına gedin, deyir, həmin aksiyon mən özümə. Bilirsiniz, ona görə incəsənət xadimlə hərdən otururlar. Mənə misal üçün çox doğrudan çox pis təhsil edir. Əlbəttə, bu biraz müğənnilərin ünvanlı olur. Teatr aksiyonlarının yox, müğənnilərin ünvanlı olur. Amma düzgün hərəkət eləmirlər. Düzgün deyil. Gəlsinlər müğənnilər, qazandıqlarını gətirib qoysunlar stolun üstünə, neynəsinlər, filan eləsinlər, beşməkan eləsinlər. Düzgün deyil. Çünki o ürək, süfrə deyil ki, hər adamın qabağında açasan. Əlbəttə. Sən nə bilirsən ki, sənin bünləri ekranda gördüyün müğənninin əynindəki öz paltarıydı. Taxdığı o ziynət əşyaları özününkiydi. Nə bilirsən? Sən nə bilirsən, o hansı bir problemin üstündən atlayıb gəlib ki, o bir saatlik verilişi, iki saat yarımlıq konserti yola verib sənin zövqünə oxşasın. Sən onu gah bəyənirsən, gah bəyənmirsən. Mahnısını bəyənirsən, muğamını bəyənmirsən. Muğamını bəyənirsən, mahnısını bəyənmirsən. Sən ona ancaq müzakirə eləyirsən, eləmi? Amma o nələri qurban verib gəlib ora ki, heç olmasa bu qoğalası tanınsın, sabahları həyatda yaşamaq üçün bir tikə çörək pulunu qazana bilsin. İndi isə həmin o çörək pulu da yoxdur. Gör, artıq bir ildir müğənnilər, ifaçılar nə gündədirlər, nə şəraitdə, hamının balası var, hamının uşağı var. O nə qədər də, nə qədər də, üzr istəyirəm ifadəmə görə, mən bütün o ifaçılarımıza, müğənnilərimizə üzr, nə qədər də arsız olsalar, sənin qədər arsız ola bilməzlər. Ona görə ki, sən bugünkü çətin vəziyyətdə də onu müzakirə edirsən. Yeri gəlmişkən, Fakam, siz nə ilə dolanırsınız? Mən, deməli, maaşımdan dolanıram. Deməli, mən prezident təqaüdü alıram. Sonra xalq artisti üçün alıram 150 manat. Sonra çünki bilirəm ki, yəni yoxdur da, iş yoxdur. Mən yayda qış dərdi, qışda yay dərdi çəkən qadın olmuşam. Çünki kasıbçılıqla, özüldə, amma mən hər bir şeyə vicdanımla yanaşmışam. Teatrda filan qədər aktyor və aktrisə işləyir. Siz bir dənə onlardan soruşun və bundan əvvəl mən Sumqayıt teatrında işləmişəm. Ondan əvvəl Lənkəran teatrında işləmişəm. Deyin ki, Afa xanım məşqə gecikibmi?
deyin ki Afa xanım 7 məhbusə anasının sonunda pərdə bağlananda onu təcili ürək əməliyyatına apardı, açıq ürək əməliyyatı. O tamaşanı yarımçıq qoydu mu? Yəni bilirsiniz, hər o günləri mənim aldığım maaş mənim alın tərimdir. Bəli. Bəli. Aksiyonlar üçün nəzərdə tutulan o imtiyazlar, Allah o imtiyazları təşkil eləyən və incəsənət xadimlərinin düşünən adama Heydər Əliyevə qəni-qəni rəhmət eləsin və İlham Əliyevə can sağlığı versin ki, ondan sonra artımlar da oldu. Bizim üzümüzün əsas təbəssüm səbəbkarı Afa xanım. Əslində həyatınız boyu, yəni bu günə qədər bizi güldürdüyünüz qədər özünüz gülə bilmisiniz? Yox, sizi güldürdüyüm qədər yox. Yox, sizdən də gülüşün aram yoxdur. Məni güldürür Semral, oğlum, bir də Bəşir. Hə, onlar məni da təsəvvürün ki, getmədi də getmədi incəsənətə Bəşir, getmədi. Çox istəyirdi sən? Mən istəyirdim, çünki ondakı o danları görürdüm. Əlbəttə, rəhmətli dədəsinin. Gen. Hə, geni var idi. İndi bir de elə bir söz deyir ki, elə bir şey, ya da belə təsəvvüründə girdi Texniki Universitetə. Elə istəyərdim ki, Afa xanımı güldürən insan səhnədə olsun. Səhnədə aksiyonlar... Yox, özdəki öz ailəsindən biri də. Hə, mən də çox istəyərdim. Yəni. Semral da çox mani oldu, yəni Bəşirin fikrini dağıtdı. İkinci mən bilirəm ki, o incəsənətdə getməyəcək. Əvvəldən bilinirdi, o iki dəfə Respublika çempionu alıbdı, idmançıdır, yox, güclü idmançıdır. Amma Bəşirə nəsə ümidim var idi Bəşir. Heç ağlınızdan keçib bir afaq xanım, balaca bir afaq. Sizdən asılı olan məsələ deyil, amma bir böyük kimi... yaşları var. Hə, təbii ki, bu sizdən asılı olan məsələdir. Sonda bəzən valideynlərin istəyi, istəyi olaraq qalır, amma təbii mən ki... Mən həmişə onlara hörmətlə yanaşmışam. Yəni, könlün deyənə hiss eləməyib ki, mən onun qaynınasıyam. Semral hiss eləməyib ki, mən onun ailəsinə... hansısa bir işə qarışıram, niyə ağ bir şey kimi lazım olsa. Amma belə şey eləməmişəm. Hə, bildirsə onlar da boşaltdılar bizim. Yəni doğrudan da bir insana bir kütlə yaradır da, belə deyək də, kütbeyin kütlə, kütbeyin kütlə Afaxan. O kütbeyin kütlə Afaxan hansısa bir təzyiq göstərmək istəyir, çalışır ki, girsin onun ailəsinə də bir təsir eləsin. Qızım, gün ərzində milyonla boşanan olur, İraq olsun, İraq olsun. Lop da olsa belə, olsa belə, hə, İraq olsun. Mənim də ailəmin, misal üçün, olardı min bir, milyonun biri. Toxunulmazlıq deyə bir. Amma, axı... belə şey yoxdur. Və onsuz da belə bir dövrə gəlib çatmışıq ki, görürsünüz də, dəyərlər, yəni itir də, dəyər var ki, yox olur, yerinə yetişmir. Dəyər də var ki, elə həyatda olurla çalışırıq ki, onu dəyərsiz eləyək. Yəni, təbii ki, bu cılız və cahil insanların işidir. Ona görə də sadəcə olaraq bir şey demək istəyirəm. Yəni, yer kürəsində milyonlarca, milyardlarca insan var, amma bir Afaq Bəşir qızı var. Təşəkkür edirəm, Afa xanım. Sağ ol, çox sağ olun ki, gəldiniz. Ürəyimdən oldu. Xoşum, biz ki, müsahibə vermirəm nə vaxtı. Amma çox xoşuma gəldi. Dərtləşdik. Hə. Doğrudan da realsız. Təşəkkür edirəm. Doğrudan da miraj deyilsiz. Realsız. Ona görə də can sağlığı arzulayıram və mən bu kanaldan çox şey gözləyirəm. İnşallah. İnşallah. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Gözlərin radioda qonağım, xalq artisti, sevimlimiz, dəyərlimiz Afa xanım Bəşir qızı idi.